Bismillahirrahmanirrahim. Hər bir müsəlman, hər bir insan onu yaradan Rəbbindən layiqincə qorxmalıdır. Ona ibadət etməlidir. Və yalnız müsəlman halında bu dünyadan köçməlidir. Necə ki, Uca Allah Qur'an-ı Kerimdə belə buyurur. Ya eyyuhəlləzina əmənuttəqullaha haqqa tuqatih. Ey iman edənlər, Allahdan layiqincə qorxun. وَلَا تَمُوتُنَّ إِلَّا وَأَنْتُمْ مُسْلِمُونَ Və yalnız müsəlman olaraq canınızı tapşırın.